Salam dostlar, biz Word kursu üzrə növbəti dərsimizə başlayırıq. Bu dərsimizdə biz avtoəvəzlənmə mövzusunu öyrənəcəyik. Avtozamena funksiyası mətn yığılan zaman səhvlərin avtomatik düzəldilməsi və bəzi xüsusi simvolların mətnə daxil edilməsi üçün istifadə edilir. Məsələn, tutaq ki, bizdə hal-hazırda mətn daxil edilməsi dili kimi ingilis dili seçilmişdir, lakin biz mətni Azərbaycan dilində yazırıq. Tutaq ki, biz bura sonra sözünü daxil etməliyik. Gördüyünüz kimi biz Azərbaycan dilində sonra sözünü daxil etsək də, o avtomatik olaraq sonar sözünə çevrildi və fikir verdinizsə, sözün baş hərfi böyük hərfə çevrildi. Məhz bu, avtoəvəzlənmənin funksiyasıdır. Belə ki, ingilis dilində sonra sözü yoxdur və redaktor elə başa düşür ki, biz hər hansı bir sözü daxil edərkən avtomatik olaraq səhvə yol vermişik və o bu səhvi öz lüğətindən istifadə eləyərək özü dəyişir. Yəni, sonra sözü ingilis dilində elə bir söz yoxdur və o bizim sanki sonar sözünü yazmağımız kimi başa düşür. Sonar sözü ingilis dilində var, bu hidrolokator deməkdir və ona görə redaktor elə başa düşür ki, biz məhz sonar sözünü yazmalıyıq, sonra sözünü deyil və o avtomatik olaraq onu sonar sözü ilə əvəz edir. Və ilk hərfi gördüyünüz kimi bu cümlənin baş sözü olduğu üçün o ilk hərfi xırda hərflə yazdığımıza baxmayaraq, avtomatik olaraq onu böyük hərflə əvəz edir. Həmçinin başqa bir nümunəyə də baxaq. Tutaq ki, biz iki bərabərlik işarəsi və çap bağlanan dırnaq işarəsini qeyd edək. Gördüyünüz kimi, biz bu simvolları daxil edən kimi, bu simvolların məcmusu avtomatik olaraq sağa yönlənmiş qara ox işarəsinə çevrildi. Avtomatik düzəliş verilmiş sözün üzərinə kursoru gətirdikdə isə alt hissədə kiçik göy sahə yaranır. Və kursoru bu sahənin üzərinə gətirdikdə, bu sahə parametri avtozamena düyməsinə çevrilir. Mətn özü isə boz fonda əks olunur. Avtozamena funksiyasını qoşmaq və söndürmək də mümkündür. Avtozamena Word-ün dəstəklədiyi bütün dillərdə işləyir. Avtozamena funksiyasının bəzi parametrlərini qoşmaq və ya söndürmək üçün Office düyməsini sıxırıq və parametri Word əmrini seçirik. Açılacaq pəncərədən Pravopisaniya bölməsini seçirik və buradan parametri avtozamena düyməsini sıxırıq. Və gördüyünüz kimi, açılacaq avtozamena pəncərəsində lazımi yerlərdə biz checkbox-da quşu götürə bilərik və yaxud da ki, lazımi yerlərdə onu əlavə eləyə bilərik. Hansı funksiya bizə lazımdırsa onu əlavə eləyirik, hansı lazım deyilsə onu silə bilərik. Və daha sonra OK düyməsini sıxırıq. Avtozamena funksiyası tez-tez istifadə edilən mətn, cədvəl, şəkil və digər obyektlərin daxil edilməsi zamanı istifadə etmək səmərəlidir. Bunun üçün mətni cədvəl və ya şəkli qeyd edirik. Tutaq ki, biz hər hansı bir mətn daxil eləyək. Online kurs sözünü daxil elədik. Və fərz eləyin ki, biz hər hansı bir mətn yığırıq və bu mətnin yığılma zamanı biz mütəmadi olaraq tez-tez online kurs sözünü daxil eləyirik. Əlbəttə, hər dəfə bu uzun sözün daxil edilməsi bizdə vaxt tələb eləyir və bizə daha rahat olardı ki, klaviaturadan bir-iki simvolun köməkliyi ilə tam olaraq bu sözü daxil edə bilək. Bu zaman bizə avtoəvəzlənmə funksiyası köməkçi olacaqdır. Bunun üçün biz həmin bu mətni qeyd edirik, Office düyməsini sıxırıq və buradan parametri Word düyməsini seçirik və buradan yenidən Pravopisaniya bölməsinə keçib parametri avtozamena düyməsini sıxırıq. Gördüyünüz kimi biz qeyd etdiyimiz söz aşağı hissədə sahədə əks olunmuşdur və onun öndəki sahəsi isə boşdur. Və gördüyünüz kimi burada zaminit sözü qeyd olunub, burada isə na sözü qeyd olunub. Yəni bu o deməkdir ki, biz bu sahədə, bu boş sahədə hər hansı bir simvolu qeyd etsək, mətni yığan zaman, biz o simvolu daxil etdiyimiz zaman, o avtomatik olaraq bu simvola çevriləcəkdir. Tutaq ki, biz OK simvolunu daxil etdik. Bu o deməkdir ki, biz mətni yığan zaman, mətnin istənilən yerində O və K simvollarını ardıcıl yazsaq, o zaman həmin bu simvollar bizdə avtomatik olaraq onlayn kurs sözünə çevriləcəkdir. Və burada çox vacib bir məqama toxunmaq istəyirəm. Avtoəvəzlənmə simvollarını seçəndə çox diqqətli olun. Çalışın ki, bu abbreviatura və yaxud da ümumiyyətlə hər hansı bir başqa söz olmasın. Çünki ola bilsin ki, mətni yığarkən həmin bu sözdən siz istifadə etmək məcburiyyətində olarsınız və o zaman siz o sözü daxil etdikdə həmin o söz sizdə əks olunmayacaq. Avtomatik olaraq avtoəvəzlənmə funksiyası işə düşəcəkdir və bu zaman sizin daxil etmək istədiyiniz söz deyil, onun avtoəvəzlənməsi daxil ediləcəkdir. Burada online kurs sözünün avtoəvəzlənməsi kimi O və K sözləri istifadə olunmuşdur. Və bu zaman
mən artıq öz mətnimdə, yığacağım mətnimdə okey sözündən istifadə edə bilməyəcəm. Və bunun üçün də həmin bu simvolları elə bir simvol kimi daxil etməlisiniz ki, onlar nə söz olsun, nə abbreviatur olsun və o sözləri daxil etdikdə avtomatik olaraq avtoəvəzlənmə işə düşsün. Yəni buna görə də avtoəvəzlənmə üçün simvollar seçdikdə biraz diqqətli olun. Və dabavit düyməsini sıxırıq. Ardından isə okey əmrini seçirik. Və indi bu avtoəvəzlənmənin simvollarını daxil eləyək. Tutaq ki, O, İ simvollarını daxil edirik. Və bundan sonra avtoəvəzlənmənin işlənməsi üçün biz ya space ya da enter düyməsinə basmalıyıq. Enter düyməsinə basdıqda və gördüyünüz kimi avtoəvəzlənmə funksiyası işə düşdü və bizim daxil etdiyimiz simvollar avtoəvəzlənmə vasitəsilə onlayn kurs sözünə çevrildi. Avtoəvəzlənmə elementi yaradıldığı kompüterdə və konkret olaraq yaradıldığı Microsoft Office versiyasında yaddaşda saxlanır. Avtoəvəzlənmənin həcmi məhdud deyil və o yalnız mətndən deyil, həmçinin şəkil, cədvəl və müxtəlif digər elementlərdən, simvollardan ibarət ola bilər. Avtoəvəzlənmə elementini pozmaq da mümkündür. Bunun üçün yenidən Office düyməsini sıxırsınız və parametre Word əmrini seçirsiniz. Buradan pravopisaniyə bölməsinə keçib parametre avtozamenə bölməsini seçirsiniz və avtoəvəzlənmə pəncərəsində, zaminit bölməsində pozmaq istədiyiniz avtoəvəzlənmə elementinin simvolunu daxil edirsiniz. Bu bizdə OI simvoludur və gördüyünüz kimi həmin sahə lazımı simvolu daxil etdikdən sonra o bizdə qeyd olunmuş kimi əks olunur. O özü qeyd olunur və bundan sonra udalit düyməsini sıxırıq. Daha sonra isə OK düyməsini sıxırıq. Və beləliklə, həmin bu onlayn kurs mətninin OI avtoəvəzlənməsi simvolu artıq bizdə mövcud deyildir və bu avtoəvəzlənmə işlənməyəcəkdir. Bunu biz yoxlaya da bilərik. Tutaq OI simvolunu daxil edək və enter düyməsini basaq. Gördüyünüz kimi daxil etdiyimiz simvolun avtoəvəzlənməsi baş vermədi. Daxil olunan simvollar olduğu kimi əks olundu. Pozulmuş avtoəvəzlənmə elementini geri qaytarmaq, yəni bərpa etmək mümkün deyil. Biz əgər həmin simvolda həmin avtoəvəzlənməni yenidən daxil etmək istəyiriksə, onu daha öncəki göstərilən qaydada yenidən daxil etməliyik. Əlbəttə, hər dəfə indi avtoəvəzlənmə pəncərəsinə keçmək üçün Office düyməsindən istifadə etmək də vacib deyildir. Bunun üçün parametri avtozameni düyməsində parametri avtozameni əmrini seçirsiniz. Və gördüyünüz kimi biz yenidən avtozamena pəncərəsinə yönlənmiş oluruq. Beləliklə, bugünkü dərsimizi burada yekunlaşdıraq. Sağ olun, gələn dərslərə dək.